Kanalımıza müraciət edən Abşeron rayon Mehtabat qəsəbə sakinləri 2007-ci ildən yaşadıkları ərazidə içməli suyun olmamasından, yolsuzluqdan, eləcə də avtobus dayanacağının uzaqda olmasından gileynəniblər. Vətəndaşlar qeyd edirlər ki, onlar illərdir ki, suyu pulla alırlar. Dəfələrlə Azərsuya Abşeron rayon icra hakimiyyətinə müraciət etsələr də vətəndaşların şikayətinə baxan yoxdur. Ətraflı video müraciətdə. Adım Rüzgarı Şamımadır. Biz de burada şeydi, bu konuşlar kimi, biz de burada bu zulümü çekirik. Ne buranın yolu var, ne izi var, ne suyu var. Burada bir dene şey vermirler, ne de bir yaşayış için bura bir sərəncam vermirler, ne vermirler. Yalanlar adını koyurlar ki, bura əkin sahəsidir. Buranın əkin sahəsi isə bu millətə niyə verirdiler bu torpaqları, bu cəmaat bu işi görə bilmirdi. Neye göre? Ha? Biz neçə dəfə, benim kızım burada yaşayır, ben de bunun yanında yalan kızımın. Benim yoldaşım burada ağır xəstə oldu, biz skoru çağıra bilmədik. Sabahsına mən skoru geldi, çıxdı ki, palçıq deyir. Belə bir şəraitdə bu insanlar nətər yaşamalıdır burada? Necə yaşamadılar? Gəlib, 3 dənə burada evə, əkin sahəsinə görə burada şey veriblər. Ki siz xəta törətmişsiniz, inzibati xəta. Bu nətər olur? Bu dövlət hansı tərəfə baxır ki, mənim uşağım gedib sədərəkdə satıcı işləyəcək, bir körpə yetim balasını saxlaya-saxlaya. Burada gəlir, 600 manat nəfalıma cərimə gəldi. Bu bir qonşular onu kimi, nəyə görə verilməlidir? İndi təzə niyə yerləri satırlar hamıya? Hamı yerlər satırlar ki, hə, alın torpaq tikib, hamı ev tikibdir. Niyə bunlara da gəlmirdi? Bu nə yaşayışdır, bu nə şey, dövlət başçısıdır, ya məsələn, hansı icra hakimiyyətidir? Ha, icra hakimiyyəti satır ki, biz də bunu almışıq, əkin sahəsi verməyəydiniz bunu bizim millətə. Bu cəmaat niyə zulüm çəkməli? Valla biri iradə idi, biz bütün pulun hamısını iradəyə verdik, biri də hə, Abşeron rayına baxır, buranın hamısı. Burada neçə dəfə getdi ki, axı bunlara vermişik də, evi tikəndə bu cəmaatın hamısı pulu verib alıbdır evi. Tikmək üçün icazə alıbdır, 1000 manat hamı pul veribdir. Bu pulu niyə sən yeməmiş, indi sən torpaq şeyindən gəlmirsən ki, torpaq şöbəsindən ki, hə, bu yer əkin sahəsi, bura xəta görəsən, niyə? Bu evlər neçə illərin evləridir, onda xəta təzə 2 aydır gəlmiş cibini doldurmaq üçün burada gəlib bu həngaməni çıxardır, 600 manat hər adamdan pul istəyir o. Nəyə görə? Hamı yetim saxlayır, hamı zulümla bala saxlayır. Bir dəfə demirlər ki, bu uşaq nəyinə gedir məktəbə, nəyinə gəlir? Marşrut takmır, saat 6-dan çıxır, bu qonşuları hamı bilməyəm kızımı. Saat 6-dan çıxır, buradan gedir sədərəyə, neçə marşını dəyişir. Yaxşı, bunu Allah da götürməz, heç bəndə də götürməz. Nədir bunun dərdi? İcra başçısa, bir dənə marşrut vermirsən, yolu gedirsən piyada, oradan bura gəlir, ləhliyə ləhliyə gəlsən. Hiç zulümü çəkir, belə bir zulüm olar ki, ha? Nə yolun yox, suyun yox, bir dənə, iki dənə istəyirsən ki, ağacı əkəsən, orada bir adam ya, şərait yararsan, ona da su tapmışsan, işməyə tapmışsan suyu. İki dənə qabını yuyursan, pah, qutardı, qorxa-qorxa iş tutursan. Bununla da bir yaşayış deyil bura. Bir əncam qılsınlar, bir cəmat yazıqdır buradakı millətin hamısı. Boşqa nədir, banka nədir, hamısı doldurur, qorxu su tutarmasın. Hə. Belə bir şey ola bilməz. Ey valla, buna ya bir icra hakimiyyəti mi baxmalıdır, ya böyüklər mi baxmalıdır, yanına deputatlar oturub yuxarıda zakaz verirlər. Demirlər, hamı 50 yaşında arvadır, 60 yaşında arvadır. Valla, bir dənə biz pensiya ala bilmirik. 26 il stajım var. Belə bir şərait yaradırlar ki, gəlib mən möhtac qalmışam balama. Niyə? Belə bir yaşayış olar. Oturubsan 70-80 yaşında adamsan, deputatlar, oradan bizə bir kömək eləmirsiniz, yalanı oturacaqsınız, yox, 65 yaş, 65 yaşdan adam qalır, heç kim qalmır ona kimi. Hamı ürəyi üzülür, su gətir, yol çəkdir, filan şeylə, yazıq dövbü millət, hara baxırlar bunlar. İsmailov Qurban Məzahiroğlu, Mehtabatda yaşayanam, köhnədən yaşayanam. Prosta indi bura gəlib düşmüşəm, burada yaşayıram, yəni torpaqdır da. Qaqaş, bana əvvəlindən danışaq, laf başından danışaq. Ora zibil tökürdülər, onu güclən bəlayla saxladıq. Saxlatdırdıq. Daha indi tökmürlər, şükür Allaha. Yol düzəlməlidir burada. Bir mənalı olaraq bu yol düzəlməlidir. Buranın yolu düzəlməlidir. Bu məktəb sezon gəlir 15-i. Bu uşaqlar palçığın içində ağını-ağını gedəcəklər məktəbə. Nə gündə, nə vəziyyətdə. Güclə pul tutur cəmaat yol, pul taksi ilə ora-bura yola verirlər. Su ümumiyyətcə yoxdur. Ailə 70 manat, 80 manat, 90 manat verir su gətirir. Bu ikinci problem. Bir nəyini deyəsən, bir danışmağa valla söz yoxdur. Bilsən nə qədərdir buranın problemi? Yol birbaşa düzəlməlidir, oranın yolu düzəlməlidir, buranın yolu düzəlməlidir. Qəbirsanlıq, kənd qəbirsanlığı.
Kəni Mehtabadın qəbirsanlığıdır qardaş. Birinin ölüsü düşdü. Gəlir qazel qalır burada yatır. Altına daşdı qoya-qoya, qazeli qaldıra-qaldıra apar neydi basdırırlar ora. Bəli, qış ayında. Nə o tərəfdən maşın gəlir, nə də burdan maşın gedə bilir. Palçıqda qalır meyit. Təsəvvür edin, meyidi düşürdülər, əlləri ilə aparırlar qəbirxanada basdırmağa. Ha, dərd bu, böyük dərddir. Bunu kənd bələdiyyəsi də qəşəng bilir. Elə hamısı da qəşəng bilirlər bu məsələni. Məsafə olar 2 kilometrdən çox olar hələ. 2 kilometr bəlkə də çox olar hələ. İndi sən təsəvvür elə, hələ mən indi bunlar indi biraz bu yanda qalır. Mən lap o tərəfdə qalıram. İndi oradan təsəvvür elə, mən 2 uşaqla apar onu evə gir, işə get, pulunsa indi özdür ki, indiki zamanıdır. Hə, pulun key zamanəsində də hamı bunu qəşəng bilir ki, bir dəqiqə camaat gücünlə yeyir ha, bir gedir işləyir, gəlir yeməyini ancaq. Ha, bunlara baxırsın qardaş, camaatı valla təngə gətirməsinlər, and olarlar. Onsuz da millət bezib, belə götürəndə. Təngə gətirməsinlər də camaatı qardaş, valla Allah haqqı. Ona görə də belə bədbəxt hadisələr baş verirlər, gündə bir şey olur. Şirəliyevə aidə, biz də qonşunun dediyi kimi 2007-dən burada hamımız yaxın məskunlaşmışıq. Neçə ildir, bax bu vəziyyətdə nə yol var, nədir. Bu yolu özümüz özcəyib neçə dəfələrlə yığmışıq, düzəltmişik. O da torpaqdır da, yekə maşınlar da keçir, hamısı dağılır. Sudan da vabşi körlüğümüz var. Biz məsələn nəfər evdə, 8-9 nəfəri evdə körpək uşaq, ayda 2 dəfə mən su alıram. 60 manat mən ayda suya pul verirəm. O da qorxa-qorxa işlədirik də. Yəni, heç bir şeyi yəni, ürəyimizlə işlədə bilmirik. Nə bilim, hər şeyə kanalizasiyaya ehtiyacımız var. Neçə ildir biz burada zulüm. Şambolar dolur, iyi yayılır hər yana. Vaxtında çəkib çıxardırsan bir həftə sonra bir də. Nə deyim, bax, çox əziyyətli. Dəfələrlə müraciət eləmişik. Biz də burada yaşayırıq. Biz də bu dövlətin sakiniyik. Vətəndaşıyıq. Adiyyatı qurumlardan çox çox xahiş edirik. Bizim də şikayətimizə baxsınlar. Bizə də bir yardım eləsinlər. Biz də bir ağ günə çıxaq. Nə vaxta qədər bu qara günü biz çəkəcəyik. Çox əziyyət çəkirik. Əziyyətimiz həddindən artıq çoxdur. Başqa deyilməsi deyil də. Hər nə yolu var, nə suyu, nə kanalizasiyası. Hər bir şeydə çətinlik. Bir balaca yağış yağsın, bura bir dənə maşın girə bilmir bu yola. Bu yolu da yalandan adedinə dedim, özümüz öz cibimizin pulu ilə tökürük, bir də həmin hesab. Nə bilim, xahiş eləyirik, bizim də şikayətimizə baxsın, biz də buranın vətəndaşıyıq, biz də gözəl yaşamaq istəyirik, uşaqlarımız istəyirik, təmiz olsun. Uşaq çıxıb həyətdə 5 dəqiqə oynaya bilmir palçığın zığın əlindən yağış yağanda. Belə, vəziyyətimiz belədir. Bu dəfələrlə şikayət eləmişik. Valla keçən ildə gəldilər, çəkdilər, heç baxılmadı şikayətimizə. Nə bilim, getdilər, yığışdılar, getdilər cinə Novxanıya, nə mora, o bunun üstünə, bu onun üstünə atır. Heç bir gəlib baxan da yoxdur ki, yancı burada elə bilir, insan yaşamır. Biz vətəndaş deyilik, biz buranın sakiniyik. Böyün sabah uşaqlarımız, nəvələrimiz istəyirik gözəl şəraitdə böyüsün. Biz özümüz əziyyət çəkirik. Heç olmasa bu nəvələrimiz, uşaqlarımız gün görsün. Allahın bir skorusunu bura çağırırsan, xəstə öləndən sonra skoru gəlir çıxır adamın üstündə. Nədir, nə ki, yolu izi pisdir. Ünvan da yoxdur, ünvanımız da yoxdur. Biz ora girə bilmirik. Adi taksiyə sifariş verirsən, buranın ünvanı yoxdur, deyəsən ki, filan ünvana gəl. Məcburuq, nə bilim, dolama-dolama, nə bilim, orada marketin adını deyə filan, belə-belə gəlib çıxsınlar, belə çox pis şəraitdəyik, xahiş eləyirik, bizim şikayətimizə baxılsın, adiyyatı qurumlardan dönə-dönə xahiş eləyirik. Bayram müvəssiyyər ələsi olur. Problemimiz bu yolla bağlıdır, su ilə bağlıdır. Bura Mehtabat qəsəbəsi. Yolda baxın, gördüyün kimi, yolda. Yoldan, gündə mən oradan piyada gəlir, buradan çörək alış edirəm. Pis yolda, çox çətin yol. Palçıq olur yağış yağanda, sonra canım sağ deyilsin, asfalt yoxdur, ondan sonra suyu yoxdur. Maşınla gəlir, 80 man, ay 2 dəfə. Propiskamız yoxdur, heç ki, bələdiyyədən gələn, bax, bələdiyyədən gələn yoxdur buralara, propiskamız yoxdur, ondan sonra suyumuz yoxdur, yol pis, vəziyyətlərini görürsünüz, belə. Mənim adım Mina xanım, burada yaşayıram 8 ildir. Hər şeyə ehtiyacımız var, yoldan yolu yox, qonşularımın hər bir dediklərindən mən də şərikəm. Sudan körlük çəkirik, evdə 3 dənə körpə uşaq var.
Uşaqdır, yeriyir, yürüyür, özün batırır toza, torpağa, yol irizimiz də yoxdur, hepimiz bütün torpaqdır, palçıqla oynayır, çölə çıxartmırsan evdə ağlayır, evet çölə çıxardırsan palçığa batır, torpağa batır, bunu yumaq lazımdır, təmizləmək lazımdır, ona da nə lazımdır? Su lazımdır. Suyumuz da yoxdur. Basenin şəraitində ayda 2 dəfə su alırıq, 60 manat edir, bir reysin 30 manata gətirirlər. İstədiyimiz kimi saxlayıb yuya bilmirik, qab-qaşığımızı, təmizkarlığımızı eləyə bilmirik. Vaxtı-vaxtında istədiyimiz qədər hamama girə bilmirik, sözün açığı, suyun qıtlığından. Yoxdur heç bir şəraitimiz, yolumuz da yoxdur. Burada ayağımıza kloq giyinib çıxırıq asfalta ki, heç olmasa ayaqqabılarımız batmasın. Gedirik mərkəzə, bizə bir cür baxırlar ki, bunların ayaqlarına bax, palçığına bax. Hamı kimi biz də bu dövrdə yaşayırıq. Amma bu dövrdə yaşayırıqsa da keçmişin qalığı kimi yaşayırıq. Düzəməli şəraitdə yaşamırıq. Ərizələr yazmış neçə dəfələrlə baxılmayıb. Bura elə bil ki, xəritədə yoxdur. Bu ərazi xəritədə yoxdur. Baxılsın, ərizələrimizə baxılsın, şikayətlərimizə baxılsın. Bu evlərdə hamısında gənclər böyüyür, uşaqlar böyüyür, hamısı istəyir yaxşı yaşaya, yaxşı şəraitdə yaşaya, yaxşı günlər görə. O da biz ərazilərdə yoxdur. Baxan yoxdur çünki. Olmayıb. Olubsa da bizdən aşağılarda olub, verilmir bu tərəflərə. Çəkmək hasandır. Baş qoşan yoxdur. Ərizələrimizə qol çəkən yoxdur. Burada əkin sahəsi olub. Var imişsa da. Vaxtı ilə olub, bir 30 il bundan qabaq. O vaxtı buranı ləğv eləməyəcək. Bağ əkin var idi o vaxtı. Eləyibsin. İndi cəmaata buranı torpaq eləyibsin. İki sotamı yer alıbsın. Bu iki sotla bunlar nətər şey, əkin sahəsi idi. Artizyan quyusu ilə çəkib suarıblar ərazilərini, sinçiliklərini. Sonra da onlar ləğv olunub. Ləğv olunub deməli biz burada susuz qalmalıyıq. Onsuz da susuz qalırıq. Kanalizasiya yoxdur, ən vacibi sudur, hər şeyi təmizə çıxardan sudur, uşaqları pak eləyən, saf eləyən sudur. Körpələr hamısı pis şəraitdə yaşayır, susuzluq dərdindən. Üstübaşları bütün kir olur, vaxtı-vaxtında düzəməli çimizdirə bilmirik. Bir vedra su ilə yekə bir uşaq çimər, yox. Çünki su yoxdur. Bir dənə stəkanı acca su ilə yuruq ki, biraz da obisi stəkana qalsın, obisi qaba qaşığa qalsın. Belə olmaz axı, biz də burada yaşayırıq, bizə də bir nəzarət olsun. Nəzər salsınlar, ərizələrimizə baxsınlar, şikayətimizə baxsınlar, biz onlardan heç nə istəmirik. Bizə izin versinlər ki, gedin pul yığın özünüz, özünüzə su çəkdirin, qabağa duran olsun, ərizələrimizə qol çəkən olsun. Biz onun artıq heç nə istəmirik, nə icradan, nə başçıdan, heç birisindən. Camaata, elə də gəlib buranın suyuna baxmalıdır, buranın yoluna baxmalıdır. Yəni bir əlavə şey istəmirik də, öz yaşayışımız üçün, şəraitimiz üçün istəyirik. Mən icradan bir başqa şey nə istəyə bilərəm, mənim şəraitim yaxşı olsun. Gəlib bizi dolandıraşmıyorlar, amma ki, heç bir camaata yoluna baxsın, gəlsin suyunu əçəksin millətə. Bu millət hamı qırılır da. Heç olmasa siz bu işin dalına düşün, bu ərizələrimizə baxdırın. Bir nəsə bizə də bir işıq yolu olsun, balalarımız yazıqdır, nəvələrimiz yazıqdır. Bu uşaqların gününə güzəranına baxın. 60 yaşında kişilər aradır, hamı qalıbdır. Bu kapırı hamı. Hamısı tozun torpağın içində yekəlir, hamısı toz torpaqla oynuyor. Yoxdur, şərait yoxdur. O qoldan canımızı vermişik, kislatada işləmişək. Mənim 10 ilim var, mənim 10 ilimi yazmırlar. Bu nə yaşayışdır denir. Yuxarıda oturan deputatlar. Sən keflə yaşıqsan, amma biz kislatada, mən dəmir yuva yuva mən bu zuluma gəlmişəm. Mən balalarımı onunla böyütmüşəm. Amma indi mənim o 26 işləzimi də yazmışsınız. Belə şey olur. Orada oturduğunuzda bir dəfə də bu qara fəhləni fikirdəşin. Belə də bir milləti fikirdəşin. Abdinov Kamil, 2007-ci ildən burada sakini gördüyünüz kimi. Buranın ünvanı yoxdur. Yəni, burada əziyyətlə yolbaşa gəlib özümüz seçmişik. Sudur baseynə şəraitində maşından alırıq, yəni hamısı rasuqdur. 15 ildir burada yaşayırıq. Dövlət bir axtarmır ki, bu qədər millət burada hansı şəraitdə yaşayır. Maşrutu var, ünvanı var, suyu var, yəni necə dolanırlar. Yəni, çox çətinlikdir burada. Uşaqları məktəbə aparıb gətirmək çətindir. Kimisi imkanı var, taksi tutulur, kimsinin imkanı yoxdur, indi haradansa bir maşın tuturlar. Yəni, çox çətinlikdir, yol şəraitimiz yoxdur. Əsas su problemimizdir, kanalizasiya xəttimiz yoxdur. Yəni, kimisi şambosu daşıyır, yəni balaca basindir. Sudakı baha qiymətədir, yəni alıb çatdırmaq olmur. Ayda 2 dəfə su alırıq, 60 manata başa gəlir, 35 manata alırıq. Olur ki, 20-25 gündən bir dəyişikdə su. Kimsin maşını var, rahatdır. Maşını olmayanlar üçün əlbəttə ki, çətindir. İndi qabaqda marşrut xətti var, yəni qəsəbə daxili. O da yəni, elə vaxt, stabil vaxtı yoxdur ki, işləsin. Yəni, bura yiyəsiz qalmış bir ərazidir. Yəni, dövlət tərəfindən heç kəs bura baxmır, yəni nəzarət yoxdur.
Yox, sənədsiz yoxdur. Bura əkin sahələri olub, yəni vaxtı üçün. İndi də bölünüb satılıb. Yəni sənədli torpaq sahələri baha olduğu üçün, yəni bura kasıb insanlar, yəni aşağı təbəqə insanlar məskunlaşdığı ərazilər. Yəni xahiş edirik ki, dövlət tərəfindən bir bu tərəfə çönülüb baxılsın ki, burada da millət yaşayır. Özlərinə lazım olanda gəlib qapıyı döyməsinlər ki, əsgər lazımdır, gəlib aparmağa. Yəni bu şeyləri, yəni onlar anlamalıdırlar. Yəni biz bu dövlətin vətəndaşıyıq. Biz bunu israrla tələb edirik, haqqımızdır. Bir dəfə də çəkiliş olmadı. Getmişdik Azərsuya dəfələrlə, bir neçə dəfə getdik. Yəni alınmadı. Yəni o Novxanın üstünə atdı, Novxanaya getdik. Yəni özünüz də bilirsiniz ki, qayda qanun biraz sistem işləmir. Bura qeyri yaşayış zonası olduğundan, yəni işlərimiz alınmadı. Biz də işsiz adamıyıq. Yəni gündəlik işləyən insanlar. Ona görə də ümidsiz şəkildə daha öz işimizin ardıcan gəlir. Vaxtı ikən olub, suvarma sistemləri olub burada. Yəni əkin təyinatı üzrə olub. İndi içmək təyinatı üzrə də yəni var. Yəni qarşı tərəfdən keçib biraz uzaq məsafədədir. Pul da verməyə hazırıq. Yəni dövlət çəkməyə şərait yaratsın, desin ki, pul verin 200 manat, 300 manat, onu da verərik. Yoxdur da, yəni heç kəs gəlib bizi arayıb axtarmır ki, bu insanlar burada nə cür yaşayır. Maşınla alırıq ancaq. Yerdə basen tikirik. Su depolama yerləri, orada depolayıb, oradan istifadə edirik. Var, elə var ki, imkanı olan bağ sahibləri var ki, onlar artezian quyu qazdırıblar, onlar əkin sahəsini suvarmaqdan ötəri. O cür istifadə edənlər var, amma çox azdır.